bakteriyan bəslənmə tərzinin rasional qidalanma elmi ilə uyğunlaşdıranda burada səhv məqamları görürük və o yüzden de bir həkim dietoloq olaraq, mütəxəssis olaraq mən həmişə səslənirəm ki, əslində veganlar da vegetarianlar burada müəyyən maddələri almamış olurlar. Yəni veganlar vegetarianları əlaqələndirirlər ki, biz ət yeməsək də həmin maddələr, bir yaxın maddə və s. Baxın, toxum nədir? Toxum da bitki mənşəlidir və o yüzden de bu sözün altını çizərək söyləyirəm ki, məhz heyvan mənşəli ətlərin tərkibində böyük demir defisitli anemiya, fol defisitli anemiya, böyük defisitli anemiyadan daha çox əziyyət çəkənləri menyusuna baxanda, anamnez toplayanda baxıb görürük ki, sən demə bu insanlar, hə, bu kateqoriya insanlardır. Nə baş verir? Ciddi şəkildə B12 defisiti əmələ gəlir ki, çünki B12 maddəsinin, bu vitaminin əsas təməl qaynağı məhz heyvan mənşəli məhsullardır. Həftədə 3 dəfədən az olmayaraq balıq əti, 2 dəfədən az olmayaraq quş ətləri, mal ətinin də tərkibində həftədə bir dəfə olaraq bunu da qəbul eləməmizdə fayda var.